Her adama şehidliği nasip olmur, kismet olmur. O elə bil ki, şehidliği için yaranmışdı. Qoçaq oğlan kimi büyürdü ailədə. Belə mərd. Hələ onun başlanğıcı idi. O sariyə hələ çatmamışdı, birindən küssün, ya biri ondan küssün. 18-19 yaşında uşaq necə olar? Bunların şəhidliyi əbədidir. Hər kəs bu şəhidliyə yüksələ bilməz. O, igid bir kəşfiyyatçıydı. 19 yaşı olsa da, düşmənin qəlbinə lərzə salmağı bacarmışdı. 12 may atəşkəs aktı imzalansa da, müharibə davam edirdi. Açıq döyüş əməliyyatları olmasa belə, vaxtaşırı qarşı durmalar yaşanırdı. Xüsusilə, Xocavənd istiqamətində düşmənlə üz-üzə duran igidlərimiz vətən torpağını qoruyur, ermənilərə ağır zərbələr vururdu. 1994-1996-cı illər ərzində qədərinə şəhidlik yazılmış gənclərimizdən biri də Qədir idi. Ramazanov Qədir İslamoğlu 20 oktyabr 1976-cı ildə Lerik rayonunun Siyov kəndində anadan olub. Orta məktəbi bitirdikdən sonra 1994-cü ildə hərbi xidmətə yollanıb. Əvvəlcə Beyləqan rayonundakı en saylı hərbi hissədə, daha sonra Xocavənd istiqamətində xidmətini davam etdirib. 1995-ci il noyabrın 9-unda düşmən snayperinin açdığı atəş nəticəsində şəhid olub. Lerik rayonunun Siyov kəndində, Akkuş ocağında dəfn olunub. Subay idi. Allah rəhmət eləsin. Qədir uşaqlıqdan cəsarətli, vətənpərvər ruhda böyümüşdü. Ailədə 11 uşaq olsalar da, Qədir digərlərindən öz xasiyyəti ilə seçilirdi. Bütün bunlar isə onun şəhidlik zirvəsinə gedən yolunun başlanğıcıydı. Qardaşım elə ilk başlanğıcdan elə ailədə vətənpərvər bir oğul kimi yetişirdi. Qisməti ilə şəhidlik zirvəsiymiş. Uşaqlıq dövründə indi məktəb illərində bir yerdə getmişi, bir yerdə yəni bir yerdə böyümüşü. Çox sakit, təmkinli uşaqdı elə o vaxtlarda rəhməti. Məktəb dövründə vətənpərvər uşaqdı, vətənpərvər şeirlər danışardı elə müəllimlər. Müəllimlər onun xətrini çox istəyirdi. Sakit, təmiz uşaq olduğu üçün müəllimlər də onu çox sevərdi. Allah təala özü də onu çox istədi, o bəs şəhid istəsi o alındı. Şəhid oldu vətən torpaq uğrunda. Heç kimi istəməzdi, ondan özü də aşağı olsun. Yoldaşın da özünə yoldaş olan da aşağı olsun. Bir səviyyədə elə, elə uşaq idi o. Heç kimi pis gözlə baxmazdı. Uşaq idi də. Bir yerdə o, yəni, 90-91-ci illəri özü bağışlayanda bir yoldaşlarda söhbət eləri, biz gedib düşməni belə qırarı, biz belə eləri. Yəni, televiziyada o vaxtları az-az görsənirdi o. Sonradan 92-93-də laf məsəsini göstərirlər televiziyada, müharibə necə gedir, necə. Gənclərimiz, əsgərimiz şəhid olur və adam ruhlanırdı. Biz də istəyirdik adım atay, gedək, məsələn, əsgərə düzdür, yaşımız çatmırdı, amma çox istərdi. O rəhmətliyi də çox istərdi. Elə söhbət, məktəbdən gələ-gələ söhbət eləyərdi. Bu belə oldu, bu belə oldu. Yəni, Xocalı hadisələr yadımızdan çıxmır. O qəlbimizdə həmişə o böyük bir yara kimi qalıb, yəni ermənilərin törətdiyi Xocalı hadisələri. Qardaşım, yəni, 4 yaş Mən ondan kiçik olduğuma görə yəni daim bir yerdə böyümüşük ailədə. Aramızda bir körpə, oğul uşaq yəni, körpəliyicə dünyasını dəyişib. Biz həmişə elə cüt gəzərdik. Onun xidmətə getməyi bir qədər xeylə mənə təsir elədi. Qədir Ramazanov xidmət etdiyi hərbi hissədə Həm yoldaşlarının hörmətini qazanmış, həm də cəsarəti ilə ad çıxarmışdı. Tez-tez kəşfiyyata gedən Qədir düşmənə ağır zərbələr vurmuşdu.
məhz bu səbəbdən də ermənilərin hədəfində idi. Gənc qəhrəman uşaqlıqdan hazırlaşdığı şəhidlik yolunun sonuna gəlmişdi. Düşmənin snayper gülləsi ilə o əbədiyyət zirvəsinə ucaldı. Əskərlik çatdı, göndərdik də, qisməti belə imiş. O rəhmətli gəlmişdi, onun rəhmətli atası. Nə dedi ki, bəs onu uşaqların balacadır, mən də işləyirəm, gedə bilmirəm, xəstəyəm. Sən onu apar, onun çəstinə get. Ona da dedi, bala, get əskərlik belə. Yəni, gəlmişdi, dedi, bəs müharibədir, vəziyyət çətindir, obskaya kimi gəlmişdi. Onu mən apardım, getdi. Beyləqana, Beyləqandan da hansı çəstinə təhvil verdim. Gəldi, biraz üstündən keçdi. Onun bu xəbəri gəldi. Mənə zəng elədilər, haradasa saat 3 idi gecə. Zəng vurdular ki, bəs şəhid olub. Gətiriblərlər ki. Elə bir göydən düşdüm aşağı. Necə olar? Arzularım qaldı dalda. Yoldaşlar arasında cavan oğlumu itirdim. Necə olar? Hə, elə bir göydən düşdüm aşağı, belə olardı. Adıma gəlir, onun əskərlikdə getmişdi, məzuniyyətə gəlmişdi. O vaxtı yazma gəlir. Yəni, bir həftə qaldı, yəni də getdi əskərlikə. Ondan sonra şahid olundu, gəldi. Cəngəvarla göstərib, onu snaperlə vurmuşlar. Snaper gülləsi keçmişdi onun gizgahında, əməliyyat eləmişlər. Sonradan o gülləni də çıxartmışdılar. Yəni, neçə dənə erməni məhv eləmişdi o zamanda, o dövrdə. Yəni, o dövr çətin dövr idi. 19 yaşlı Qədirin şəhidliyi ailəsi, doğmaları, əzizləri üçün ağır dərd oldu. Bir insan ömrü, arzular, istəklər yarımçıq qalmışdı. Lakin belə şəhid olması xəbəri eşidəndə lap sarsıldı. Arzum var idi, birinci əsgərlikdən getsin, salamat gəlsin. Onun qabağına çıxaq. Onun toyunu eləyək, yoldaşlarla oturub dursun. Kim istəyər ki, balanı itirsin? Heç biri qismət olmadı. Uşaqlıq dostunu, özü bir sinif, 11 illik sinif yoldaşını, bir əmmi uşağını itirdi də necə onlara? Pis, çox pis. Atamız da çox çəkmədən ürəyi vaxtı keçirdi onlara dərd, kədər nəticəsində. O da dünyasını dəyişdi. Bir yanda kədər, bir yandan da qürur hissi keçirdi ki, qardaşımız, yəni şəhidlik zirvəsinə hər kəsə qismət olub, ona qismət olub. Çətin gəldi də, birinci şəhidimiz gəldi meydana. Çətin gəldi bizə. Ondan sonra da başqa oğlanlar da bizim balalarımızdır, onlar da şəhid oldu. Nə qədər şəhid var, hamı balalarımızdır. Hamı bir gözündən baxıram. Ürəyim ağrıyorlar ki, cavan idilər. Yenə öz vətənin uğrunda şəhid oldular. Əlimizdən çıxdılar. Qədir şəhadəti ilə həm də qürur mənbəyinə çevrilib. Anası, qardaşları, doğmalar bu igid gənc barəsində fəxrlə danışırlar. Heç yuxuma girmir, heç. Nə qədər orcu eləyirəm, heç yuxuma girmir. Buvrilərlə fikrim qalır, ancaq onun yeri başqadır. Yaxşı baxırlar, yəni bir şəhid ailə üzvləri kimi, yəni. Münasibətlər yaxşıdır, yəni. Bilirlər kimsə şəhid var da çəkdə. Yəni, hörmət qoyurlar. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Bir zamanda şəhid oldu, o adama qürurlu biri, qürur gəlir ki, vətən uğrunda şəhid oldu. O adamın ürəyi rahatladı ki, vətənimiz uğrunda, torpağımız uğrunda gedib. Fəxr edirik bütün şəhidlərindən. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Yerləri cənnət olsun. Onların sayəsində biz
alnını açıp gəzirik. Qara ləkəni bizim alnımızdan götürdülər. Bu şəhidlər yüksək bir səviyyədə insanların qəlbində, vicdanında, həyatında həmişə parlayacaqdır və parlayır. Bu gün Ramazanovlar ailəsində gənc qədirlər böyüyür və onlar heç vaxt üzünü görmədiyi əmiləri ilə qürur duyurlar. Mən Yusif Ramazanov. Mən əmim Qədir, Qədir ilə fəxr edirəm. O, vatan uğrunda öz canını fəda edib. Mən də özümə söz verirəm ki, böyüyəndə onun kimi vətənpərvər oğul olacağım. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Mən Zamir Ramazanov, əmim Qədir ilə fəxr edirəm. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Mən də böyüyəndə onun kimi vətənpərvər oğul olacağım. 44 günlük vətən müharibəsi illərdir ürəklərdə olan həsrət və qüssəyə son qoydu. Qədir kimi minlərlə gəncimizin intiqamı alındı. Şükür Allaha ki, yəni onun keçən il 25 il müharibə tamam oldu. O haman günü, tamam olan günü də onun şəhid olan günü də müharibə qutardı. Yəni, şükür Allah, torpaqlarımız alındı, yəni, onun da qanı yerdə qalmadı. 44 günlük müharibə həm düşmənimizə, həm də dünya bizi istəməyən dünya dövlətlərinə bəyan oldu ki, biz aciz deyilik, biz güclü dövlətin vətəndaşları, güclü dövlətin əsgərləri. Yəni, elə də həmişə olduğu kimi, indi də bizim bilgi olanlarımız var. 4 günlük vətən müharibəsində 90-cı illər şəhidlərimizin qisası alındı layiqincə. Düşmənimiz yerində oturdu, necə deyərlər. Doğrudan da bunlar öz şəhidlik zirvəsi ilə, şəhidlik qanı ilə bütün dünyaya səs saldılar. Bütün dünyaya şöhrət, Azərbaycan şöhrətini yaydılar. Biz bu şəhidlərlə qürur duyuruq.